Salam, ben Leyla. Sizi dekabr ayında Kaspi Bakanov Liseyində həyata keçirilən fəaliyyətlər haqqında məlumatlandıracağam. 5-9 dekabr tarixlərində Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə Baku Expo Mərkəzində STEAM Azərbaycan Festivalı keçirilib. Festival çərçivəsində yerli və xarici ümumtəhsil və ali təhsil müəssisələrinin şagird və tələbələri 10 kateqoriya üzrə yarışlarda iştirak ediblər. Liseyimizin şagirdləri safda 13 komanda ilə iştirak edərək 1 qızıl, 1 gümüş, 2 bürünc, 9 xüsusi mükafat alıb. Dekabrın 6-sında riyaziyyat fənni üzrə 5-8-ci sinif şagirdləri arasında birlik yarışı təşkil olunub. Yarışmanın keçirilməsində məqsəd şagirdlərdə komanda ruhunu təkmilləşdirmək, liseylər arası davamlı sosial mühitin formalaşdırılması olub. Yarışın sonunda qaliblər mükafatlandırılıb. Dekabrın 12-sində ümumilli lider Heydər Əliyevin anım gününə həsr olunmuş Sönməz Günəş adlı tədbir baş tutub. Şagirdlərin fəal iştirakı ilə keçirilən tədbirdə keçmişə işıq tutulub. Ulu öndərin həyat və fəaliyyəti, şeirlər və hekayələr də yad edilib. Sonda tədbir iştirakçıları mükafatlandırılıb. Dekabrın 13-də Kaspi Liseyi İngilis Dili Departamentinin təşkilatçılığı ilə Kaspi Bakıxanov Liseyində 7-8-ci sinif şagirdləri arasında bilik yarışının final mərhələsi keçirilib. Şagirdlərimiz komandalı şəkildə yarışaraq fərqli kateqoriyalar üzrə sualları cavablandırıb. Qaliblər kubok, medal və sertifikatlarla təltif edilib. Dekabrın 19-da riyaziyyat fənni üzrə 9-11-ci sinif şagirdləri arasında bilik yarışı təşkil olunub. Yarışın 2 lisey sinifləri arasında keçirilməsi maraqla qarşılanıb. Sonda qaliblər mükafatlandırılıb. Dekabrın 22-sində Kaspi Ağşəhər və Bakıxanov liseylərinin birgə təşkilatçılığı ilə Hüseyin Cavidin 140 illik yubileyi keçirilib. Dahi Cavidin yaradıcılığından İblis, Qız Məktəbində ana əsərləri səhnələşdirilib. Tədbirdə həmçinin Ziyadxan Əliyevin müəllif olduğu Hüseyin Cavid Romantizmi Rənglərin İşığında kitabının da təqdimatı baş tutub. Dekabrın 26-sında tarix fənri üzrə 6-cı sinif şagirdləri arasında bacarıq yarışları təşkil olunub. Şagirdlərimiz qədim əmək alətlərindən istifadə üsulları və onların təyinatı haqqında praktik biliklərə yiyələnib. Qalib komandalar haqqında xüsusi video reportajı hazırlanıb. Dekabrın 27-sində 31 dekabr həmrəylik günü ilə əlaqədar Kaspi Bakıxanov Liseyində 6, 7, 8-ci siniflərin qız şagirdləri arasında 30 metr məsafəyə qaçış yarışı təşkil olunub. Yarışın qalibi 6B sinifindən Fatimə Əliyeva olub. Dekabrın 28-sində Kaspi Bakıxanov Liseyində xeyriyyə yarmarkası baş tutub. Yarmarkanın təşkilində başlıca məqsəd ağır xəstəliklərdən əziyyət çəkən körpələrə yardım olub. Kaspi şagirdləri tərəfindən satışa çıxarılan məhsullar, valideynlər və müəllim heyəti tərəfindən satın alınıb. Sonda əldə edilən məbləğ, kəpənək, ixtiyoz və immun defisit kimi xəstəliklərdən əziyyət çəkən körpələrin bank hesablarına köçürülüb.